Yarışlar zamanı tribunalarda oturan valideynlərə bir baxın. Onlar artıq öz övladlarından utanmırlar. Onlar artıq paralimpiyaçı övladlarıyla fəxr edirlər. Bu sözləri Milli Paralimpiya Komitəsinin prezidenti İlqar Rəhimov əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası üçün imkanların yaradılması tədbirində çıxış edərkən qeyd etdi. Belə ki, BP şirkəti əlilliyi olan şəxslərin cəmiyyətə inamla və effektiv şəkildə inteqrasiyasına töhfə vermək üçün daha bir sosial sərmayə layihəsini başa vurub. Layihə Dansability adlı beynəlxalq təlim metodu əsasında hazırlanıb. Layihənin məqsədi universal ünsiyyət üsulları vasitəsilə əlilliyi olan şəxslərin müalicəsi və reabilitasiyasında inklüzivliyi təmin etməkdir. Tədbirdə Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru Fuad Hacıyev, BP Xəzər regionu üzrə xarici əlaqələr və kommunikasiya üzrə vitse prezidenti Bəxtiyar Aslanbəyli, xarici təlimçilər və idman ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Amma bunun hamısının arxasında daha ali məqsəd durur. Əlil idmançıların inteqrasiya olunaraq digər tipik idmançılarla bərabər inkişaf etməsi, məşq etməsi, yarışlara hazırlaşması və birgə fəaliyyət göstərməsidir. Və bu təbii ki, inklüziv cəmiyyətin bir modelini göstərəcək. Paralimpiyanın inkişafı və gələcəkdə idmanın böyük bir ailəyə çevrilməsi və həmin cəmiyyətdə o idman ailəsinin bir inklüziv ailə kimi göstərilməsi. Qeyd edək ki, layihə çərçivəsində Bakı, Yevlax və Şirvandakı reabilitasiya mərkəzlərinin ümumilikdə 52 əməkdaşı üçün 14 onlayn və 14 offlayn təlim sessiyası keçirilib.